Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual böyledir ki, Noyruz bayramı hakkında, tarihi hakkında bize məlumat verirdin. Cevabıdır ki, Bismillah, elhamdülillah ve salatu ve selamu ala Resulillah, emma ba'd. Noyruz adını daşıyan bu gün veyahut da Noyruz bayramı günü, bunun çok karanlık tarihi var. Hakikaten hakkında uydurmalar, hakkında efsane rivayetleri çoktur. Kısacası Noyruz kelimesi veya da Noyruz kelimesi Fars kelimesidir. Mənası isə yeni gün demektir. Yeni gün. Ve en çok bunu qeyd edən Farslar ve Kürtlerdir. Və hərəsi bu Noyruz bayramını qeyd etmək üçün və bunu məşru etmək üçün hərəsi bir yöntəmli baxırsan ki, hekayələr, əfsanələr uydururlar. Və Fars kitablarında adətən Farsın tarixində gəlir ki, ilk dəfə bu Noyruzu qeyd edənin adı Fars hakimi olur, adı Cümşüt olur. Bu bunu ortaya çıxardır. Amma Kürtlərdə isə Kav adında biri olur. Və hərəsi bunların nədən bu bayramın ortaya çıxmağı haqqında müxtəlif-müxtəlif hekayələr və əfsanələr uydururlar. Bunların hamısı ən yaxın nağıllara və yaxud da xəyallara oxşuyur. Yəni, gerçəklə bir o qədər də əlaqəsi yoxdur. Əslində, bəzi tarix kitablarında qeyd olunur ki, bu Noyruz bayramının ortaya çıxması məcusilərdə məşhur olan Zərduşt adında olan, hansı ki İsa Peyğəmbərdən 660 il qabaq olub bu adam, məcusi olub, ateşpərəst olub, hansı ki onun firqəsində adamlar var, bugünkü gündə zərdoşdular deyirlər. Bəzi tarix kitablarında zikir olunur ki, əslində Noyruz bayramı zərdoşdulardan gəlir, İsa Peyğəmbərdən qabaq olan bu şəxsiyyət və bu uydurmalar gətirir, yeni şeylər gətirir. Yəni, Zərduş dininin ideyası ondan ibarətdir ki, deyirlər ki, əstəğfirullah, iki Allah var, xeyr Allahı, şər Allahı, nur Allahı, zülmət Allahı. Yəni, belə bölürlər və Zərduşluq dininin əsli kökü budur. Ona görə İslam dinində Zərduşlar məcusilərin təbəqəsindədir hökum baxımından. Yəni, İslam dinində məsələ kitab əhlindən evlənməyə icazə verir, amma məcusilərin, ateşpərəstlərindən icazə verilmir və bunun içərisində də həmçinin zərdoşluq. Qısacası, tarix kitablarında həmçinin zikir olunur ki, Noyruz bayramının əsli zərdoşluqdan da gəlir. Yəni, və yaxud da müəyyən bir hissəsində zərdoşluq dininin əlaqəsi də var, yəni ateşpərəstlik məcusiliklə. Qısa olaraq, Noyruz bayramı Şərq ölkələrində peyda olub Kürtlər və Farslar tərəfindən günündə və bəzi adət ənənələrində ittifaq etsələr də bu günün qeyd olunma səbəbində rivayətləri və əfsanələri müxtəlifdir. Hökumu barəsində gəldikdə İslam dinində belə bayram yoxdur. Hədisdə gəlir İmam Abu Davud Sünən kitabında, həmçinin Nəsai Sünən kitabında Ənəs ibn-i Məlik radiyallahu anhudan hədis gəlir. Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinəyə gələndə görür ki, ildə iki dəfə yığılırlar, toplanırlar, şənlənirlər, iki gün qeyd edirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem soruşur ki, bu nə günlərdir? Deyirlər ki, ya Rasulallah, bu bizim, yəni ki, İslamdan qabaq qeyd etdiyimiz, bayram kimi qeyd etdiyimiz günlərdir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah azze ve celle bunu daha xeyirli günlərlə əvəz etdi. Qurban bayramı ilə Ramazan bayramı. Bu hədisi İmam Albani rahmehullah səhihləşdirib. Bu ona ifadə edir ki, İslam dinində sadəcə və sadəcə müsəlmanlar üçün iki bayram var. Qurban bayramı və Ramazan bayramı və salam. Əlavə qeyd olunan bayramların heç biri İslam dinində qəbul deyil, İslam dinini heç birini qəbul etmir Peyğəmbər sallallahu aleyhi ve sellemin bir az öncə zikr etdiyim hədisinə görə. Ona görə bu bayramlarda iştirak etmək, bunu qeyd eləmək, bunların hamısı dində olmayan şeylərdə iştirak etmiş şəxsin hökmündədir və bu bayramların əksəriyyəti
küfür ve İslam'a zidd olan etiqadlar ucubatından veya da sebebiyle ortaya çıkılmıştır ve Müslümana, Allah'a inanan, ahiret gününe inanan bir Müslümana böyle bayramları qeyd eləməsi halal değil. Ve xüsusən de Şeyhül İslam İbn Teymiyyə rahmetullah İqtida Sırat-ı Müstakim kitabında Noruz bayramı ile etraflı danışır ve bunun İslam'a aid olmadığını ve böyle bayramlarda iştirak etməyin haram olduğunu bildirir. Həmçinin İmam-ı Zəhəbi Sünən və yaxud da Sünnə kitabında Sünnədən möhkəm yapışmaq və bidətdən uzaq düşmək kitabında həmçinin bu haqda geniş şəkildə danışır. Və həmçinin Ləcnənin alimləri, İslamın ən böyük alimləri, yəni İslam dinində İslamda ölçüsü olan, çəkisi olan mən bir dənə alim tanımıram ki Noyruzun İslam'a aidiyyətini və yaxud da Noyruz bayramını qeyd etməyin icazəli olduğunu desin. Və ona görə tövsiyəm odur ki, müsəlmanlara qeyri-müsəlmanlardan, xüsusən də əsli məcusilərdən və əsli cahiliyyədə gələn bayramlarda əsla iştirak etməsinlər. Sovetlər dönəmində əsli bütpərəstlik və müsəlmana zidd olan bayramların təntənəli şəkildə keçməsində böyük yardımlar var idi. Uşaq bağçasından tutmuş, ta insan böyüyənə kimi belə bayramlarla insanların başını doldururlardı və insanların belə bayramları qanla işlədirlərdi. Ona görə bugünkü gündə o dönəmi keçmiş insanlara bu bayramın əsla İslamla əlaqəsi olmadığını, belə bayramlar qeyd eləmənin haram olduğu haqqında danışanda baxırsan ki, sözünü qəbul etməkdə çox çətinlik çəkirlər. Çünki artıq bunun üçün il boyu hazırlaşırlar ki, hətta bugün gəlsin qeyd olunsun. Onu da qeyd edək ki, əslində Noyruz Fars tarixinə görə ilin birinci gün sayılır. Yəni, yeni il sayılır Fars tarixinə görə və yaxud da Kürt tarixinə görə. Və bunlardan təsirlənən bəzi xristiyanlar da var əslində. Məsələn, Misirdə olan Akbatlar var, Akbat firqələri, keşişlər. Onlar da baxırsan ki, həmin günü qeyd edirlər. Və eləcə də Sovetlər dönəmində olan müsəlman ölkələri də bu bəlaya düçar oldular və bu da onların uşaqlığından, məktəb vaxtından qanlarını yeridildi. Amma bugünkü gündə hal-hazırda müsəlmanlar oyaq olmalıdır, açıb tarixlərini oxumalıdırlar. Və əlhəmdülillah bugün oxumaq şəraiti hər kəsin imkanı var. Əvvəlki dövrdə yaşamır insanlar. Ona görə müsəlmanlar ayılmalıdır, oxumalıdır, bilməlidir və dininə uyğun şəkildə hərəkət etməlidir. Bugünkü gündə məcbur deyil müsəlmanlar ki, gedib zərdüştlara və yaxud da məcusilərə və yaxud da ateşparastlara və yaxud da xristiyanlara təqlid eləsinlər. Sən görməzsən ki, bu tayfaların hansısa Ramazan bayramını qeyd etsin və yaxud da Qurban bayramını qeyd etsin. Subhanallah, amma müsəlmanlar baxırsan ki, kim nə dedi? Yəni, söhbət oradan getmir, yəni indikilərdən. Söhbət oradan gedir ki, əvvəl Sovet vaxtında təsirlənmişlər. Yəni, onlara da başa salmaq lazımdır ki, artıq bu əvvəldən insanlara yer edilmiş batil bir bayramdır və bunu tərk eləmək lazımdır. Və bu münasibətlə bu bayramı müəyyən qeymlə, müəyyən fərahla, müəyyən hədiyələrlə, müəyyən yeməklərlə qeyd etmək olmaz. Və qısacası yemək məsələsinə gəldikdə də bu bayram münasibəti ilə bişirilən heç bir yeməkləri yemək olmaz. Çünki bunların hamısı qeyri-islami və batil bayramlar və inanclar üzərinə qurulmuş şeylər olduğuna görə Allahu aləm.